Əuzü billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Rabbishrahli sadri, və yessir li əmri, bahlul-uqdatan min lisani, yafqahu qawli. Cəlam elminin 139-cu dərsi. Mövzumuz peyğəmbəri tanımağın yollarıdır. Dedik 3 yol ilə peyğəmbəri tanımaq olar. Biri və ən mühümü hətta dedik. Bir çox kəlam alimlərinin yalnız bu bir yolu təsdiq etdiyi möcizə yoludur. İkincisi Peyğəmbərin özündən öncə gələn peyğəmbərlərin bu peyğəmbər haqqında təsdiqi və şahadatı. Üçüncü müxtəlif əlamətlər, müxtəlif nişanələr bu peyğəmbər arasında. Məsəl atası bu olacaq, anası bu olacaq boyu belolacaq, bədəninin falan hissəsində xal olacaq və s. Və so dedik möcizə sözü eycaz sözündəndir və həm Quran elmləri dərsi yəndən, həm də kilam elmi dərsinəndən dedi ki, eycaz, yəni aciz idən, aciz qoyan mənasında. Yəni tərəf onu etməkliyiqdən acizdir. Və so dedik tərifi var müəzzən tərifi var. Bu müəzzəni iddian edən şəxs Allah tərəfindən göndərilməlidir. İddian eliyən e, iddianı eləyən şəxs e, təhdid eləməlidir, yəni meydan oxumalıdır. Sonra eşidənlər bunu yerinə yetirəndə bilməlidirlər, yəni təhdidin qarşısında aciz qalmamalıdılar və müəzzəni bu söz deyir, amma başqa əməl göstərsin bu şey olmalı deyil. Yəni möcüzəni iddia edən şəxs dediyini etməlidir. Başqa bir şey yetitməli deyil və xarıqlıqda bir işdir. Bura qədər biz danışdıq. Qısaca mən sizə dedim, siz əzizlərin xidmətinə. Yaxşı. Bu tərif müxtəlif ünsürlərdən təşkil olunmuşdur. Çi oğullar nəhəl bir ibarəsində izah vermək yerin düşərdi. Birinci Xalikul adilc. Xalikul ada, yəni bəşər qüvvəsindən xaricdir. Bəşər, yəni biz insanlar onu eləyəc mümkün deyil. Xalikul ada, yəni bəşər gücündən xaricdir. Bəşərin onu nə yetirməsi barəsində bəşərin gücü yoxdur. Acizdir, zəifdir. Xalikul adilc. Adətin qaydanın dəyişməsi qadegul adalet yəni adətin qadanın dəyişməsi əslində belə olmalı idi məsələn yataq qar yağmalı deyil qarda şaxd e, olmalı deyil bu təbiətin qanunudur bunun əksi olan bir şey dələkə hə müəccəb baş verdi yarın ortasında məsələn qar yağdı misal vuran yəni həmişə gördüyümüz mənzərin tam əksidir biz görmüşük ki od insanın yandırar od əşyanı yandırar, amma İbrahim düşür, o da od odda yağmır. Möcüzənin xüsusiyyətlərindən biri nədir? Xariqul adul maldır. Yəni bəşərin gücündən kənar olmalıdır. Əgər onu peyğəmbər də edə bilirsə, mən də, sən də, o da edə bilirsə, ola möcüzə, deməz də. Möcüzənin şərtlərindən biri nədir? Bəşər onu eləyə bilməsə. Aləmin adi qada qanunları ilə uzlaşmır bu. Əldən çıxarmayacağı xariqul adə işlə. Əqlən, aql cəhətdən qeyil mümkün olan xaliblədə işlə, əqlən mümkün olmamış arasını fərq var. Elə iş borçu xariqul adədir. Bəşər qüvvəsindən xarici. Nə deməsi bu? Bəşər qüvvəsindən xaric olması odur məndə deyil ki, baş verməsi mümkün deyil bu başqa cümlədir. Bu adların mənasıdır. Bir vaxtı ağla mümkün deyil. Ağla mümkün deyil, onu yenitməli. Məsəl Allah Tala qoysun dünyanı murtan sərasında. Bunun üçün deyə alıb, çünki aların hikmətindən, dünyanın nizam-intizamından, canı bir şey olduğu üçün Allah bunu şey eləmir. Nəncə bacarmır. İleyə bilər, amma tərəfin ona gücü yoxdur. Məsələn, belə insan daş, taxta, dəmir dərziyə ki, bunda məcən kostyumdur. Problem səvasızlıq, bacarsızlıq dərsdə deyil. O taxtanın, o dəmrinin, o daşın tikilməyə qabiliyyəti yoxdur, bacaracağı yoxdur. Onu dərsinə nə eləsən? Bula fərqli şeydir. Ağılla mümkün olmayan şey başqa bir şeydir ki, o olmur. Məsələn, dağ e, belə yumurtanın içərisində olsun dünya və Allah Tala ikinci əlah yaratsın. Bağla mümkün deyil. Elə şey var ki, xariqlodadır. Yəni bəşər ə e, bunu elə bilməz, amma o demə deyil ki, baş verməsi qaçılmazdır. Yəni baş verə bilər. O adəmində mövcüzə. Bildiyimiz kimi aql bəzi işlərin mahiyyəti barəsində düşünərkən onun qeyri-mümkün olmasına hökm verir. Düşünür ki, məsələn, falan məsələdir, yox, bu mümkün deyil axı. Yəni onun baş verməsinin qeyri-mümkün sayılır. Məsələn, ictimai nəzərim məhaldir. Demə, mantiq qanunudur. İki dənə zidd bir şeyin bir-birinin əksidir. İki dənə zidd bir şeyin bir anda bir yerdə olması. Məsələn, bir nöqtə həm ağdır, həm də qaradır. Eyni anda ya ağ olmalıdır, ya qaralı olmalıdır. Eyni anda həm ağ olsun, həm də qaralı olsun. Bu adlar iki ziddin bir yerdə olması məhaldir. Yəni qeymümkündür. Nəticənin öz səbəbini qabaqlaması. Biz bilirik ki, birinci səbəb olur, sonra nə? nəticə olur da. Nə üçün mümkünlüyü dəqiqə bir olub birinci olsun, sonra səbəb olsun? Mümkün deyil axı. Ağılla mümkün deyil bu. Yəni de, onda dünyanın nizam-tizamı hamısı dərslərin bir-birindən yaş yaş ümmetli olmasın. Əvvəlcə deyir, məsələn bulud, əvvəl, əvvəl külək əsir. Biz onu görsək, hiss etsək, etməsəydi, məsələn küləklər Quranda ayəmiz var bulutlar hərəkətlə hərəkətə, bulutda dərdlər bir-birinə, orada məsələn şimşək, ildırım falan, sonra yağış. Bula hamısı səbəblərdir, nəticəsi də nədir? Yağışdır. Əvvəl necə yağış yağsın, sonra onun səbəbi olsun. Nəticə o olsun, amma səbəbdən mümkün deyil. Yəni nəcir olsun ki, oğul böyük oğul olsun atadan. Və səm misallar Bunlar əqillən qeyri-mümkün işlərdir. O vaxta məhallə qeyri-mümkün. Allahın qudrəti məusunda dediyimiz bir çox filosofların və Kramsağın fikincə poçbə məndə dedim daşla bərz misalı, istərsemiz ona uyğunluğu var deyə məsəl vurdum və buralar Kramsağın fikincə əqillən qeyri-mümkün işdir. Ağılla Aql gəh qulya bilmir. Aqlla uğur gəlməyə işlər. Ağıllarla mümkün olmayan işlər Allahın qudratının ahata dairəsindən kənardır. Yəni ümmətlə onların var olmağa qabiliyyətləri yoxdur. Yumurta ilə bilməz də o boyu dünyanın öz içərisinə yerləşərsən. Problem bunun özündədir. Problem o daşdadır. Daş tikilməliyə, iynə ona dəyməli ya saflanmağa aqda tikilməliyə bir dəqiq e, layaqəti deyil, bacaracağı yox onun dərəcə nə eləsin? Xariqul ada oş hadisədir. Onun baş verməsi özlüyündə mümkündür. Baş verə bilər. Amma adi səbəblər vasitəsi ilə baş vermir. O tam başqa səbəblər. Yəni möcüzədə səbəblər var, amma tam başqa səbəblərdir. Möcüzənə e, möcüzə və işnam bu ağla mümkün olmama işlə arasında fərq var. Ağla mümkün ol, ağla sığmır, ağla uğun gəlmən işdədə məsələn budur ki, o mümkün deyil olmaqlığı. Nizam-qızam dərbi birnə və s. Amma mövcüzədə ki xarıqlıqda işdir. Xarıqlıqda işdir. Başqa ona elə bilməz, amma peyğəmbər onu eləyə bilər. Məsələn dənizin yarılması ağla mümkündür axıl Ağımla... ilə insan Gərizan Senqaroviç axıtdənənizə yarılsın. Dənizə dənizə yarılmaqlığı hər hansı bir sosial, psixoloji, müəllim lə, psixoloji və sadəcə iqtisadi nənə nə, cəhətlərdən bəşərə ziyanı var? Yox. Ağılla düşünəndə baxsan ki, bəlkə də ola bilər, amma biz onu elə bilmiş. O qədər möcüzə. Biri va mümkün olmayardı iş, yumurtadan dünya kimi. Biri va ki, ola bilər, mümkün olsun, amma biz ona bacarmayaq. Bizim baxın, bizim bacara bilməyimiz o demək deyil ki, o iş ola bilməz. Nəticə peyğəmbər onu elə edib Musa peyğəmbər. Xəstən dərmanlardan istifadə etmədən və ya xüsusi tibbi müalicə görmədən şəfa tapbası İsa peyğəmbər. Lao, Charles, Charles, hamı sağalır dəvədəman İsa ilə eləmədən. Və bu necə oldu? O, lardan möcüzə. 4 dənə ölü diriltdi İsa peyğəmbər. Bu necə oldu? Möcüzə yolunlar. Və ya o dən topaqdan quş xəliq elədi. Necə oldu? Allahın izni və möcüzəsi ilə. Ayın parçalanması. Frontayımız var. Qəbər üstündə ay şişə bölündü. De illa Peyğəmbərin 4000 mövcəsi olur. Muxtar rəqəm deyirlər. Rəqəmlər fərqlidir. 4000 qeyd edilir. Ulan bir dəvə ən böyüyü Qurandır. Məsələn, dəvə Cəlil Peyğəmbərin dövründə dağ yarıldı, ordan dəvə çıxdı. Ha, bu necə ola bilər bu şey? Sən ilah bilmərsən, sən, sən başarın gücdən xaricidir. Amma ilah bilmərsən deyə o demədi ki, məşin deyil. Allah deyə bilər, səli peyğəmbər dövrdə o şey başıbdı. Vəsar. Bunların heç birinin qeyr mümkünsünü hesab etmir. Bunların mümkün dolusun. Sadəcə bu hadisələr adi təbii hadisərin gedişi ilə uyğun gəlmir deyə bizə biraz çətin gəlir anlamaqla. Odur ki, yalnız hal-u-gula da olmasın, qəbul etmək lazımdır. İbrahim peyğəmbər dedisindi. Allahş oxumusuz, bilirsiniz, eşitməsiniz. Bıçaq kəsməli idi İsmailin boğazın. İsm boğazını. Bıçağı vurur İsmailin boğdun kəsmir, daşa vurur, daş iki hissəy bölünür. Nəciz oldu bu şey. Nəciz oldu qoç gəldi, cisəm İsmailə Allah dedik ki, İsmailin kəsmən qoçu kəs. İkinci, peyğəmbərlik iddiası ilə yanaşılmalıdır. Bu inşallah deyək, bitirək. Sonca damilədir, çox uzun olmasın, təsiz qulağasmada yorulmasınız. Biz danışaq möcüzənin xüsusiyyətlərindən. Birinci nə oldu? Birinci budur ki, bu iş xariqlə odur. Başaqubustan xarici. İkinci, peyğəmbərlik iddiası ilə yanaşılması. Möcüzənin digər cəhəti budur ki, möcüzə onu yetirən şəxs tərəfindən Peyğəmbərlik iddiası yalançı olmalıdır. Bu xüsiyyəti qir etməklə övlüyələrin kəramətləri möcizəsinin tərəfindən möcizən tərəfindən çarla çıxır. Ki kəramətlə möcizənin fərqini bilirsiniz. Kəraməti bir çox insan övlə ilə övlüyə ilə bilərlər, amma möcizə isə peyğəmbərə məxsus və möcizə isə peyğəmbərlik iddiası ilə olur. Yəni kimki peyğəmbər onu elədiyi iş möcüzə salır. Kəramətə bir çox insan deyə bilərlər. Alimlər, övlüyalar, böyük-böyük şəxsiyyətlər, onlar etdikləri işlər kəramət salır. Onu öyrənmək, o məqama çatmaq mümkündür. Mümkündür. Ondalara kəramət, amma möcüzədə yox. Kimdir peyğəmbər isə, mən peyğəmbəram, gəlsəm kəramət göstərim, yox. Onu adi insan da, övlüyalar da eləyə bilərlər. Peyğəmbərsə möcüzə göstər. Elə iş ki, bizim elə edə biləcəyimiz işdən tam fərqli bir iş olsun o. O mən deyirəm ki, əhmət, sən deyirsənsə, bəs onda görə hər kəs peyğəmbərdir, ya da sən də peyğəmbər deyəsən mənim kimi. Peyğəmbərliyi iddiasına yanaşı onun o məlum möcüzəsi. Nəinki elə iş ki, onu cəmal edə biləsindir. Yox, bundan aşağı kəramət olacaq möcüzə olmayacaq. Yəni övlialıq iliyə bilmirlər möcəzə göstərsin göstərsəsinlər, kamət göstərdilər ki, dilimdə kimi kamət möcəzəsi arasında xüsusi bir fərqlər var. Bu qədər 139-cu dərsimiz də bitti. İnşallah yarın rəsm oxuyacağıq 140-cı dərsimizi. Allah inşallah xəstələrə şəfa versin. Amin. Allahumə salla ala Muhammad va alə Muhammad va ajil fərac.